Bakıda vaksin izdihamı yaşanıb. Bakının Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşən 7 sayılı şəhər poliklinikasında vaksinasiya prosesi zamanı karantin qaydalarının pozulması ilə bağlı görüntülər yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərdə onlarla insanın vaksin növbəsi gözlədiyi görünür. Peyvənd olunmaq üçün gələnlər arasında sosial məsafə qorunmur və karantin qaydaları pozulur. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Thank you.